Mədəsinə qulluq elən, mədəsinə yağ kimi yayılan insan. Özünə qulluq elən insanlar gəlsin. Yeyib içməyinə fikir verən insanları İlyasın Yenə kafesinə bəril olsun. dəvət edirik. Belə. Tamam. Bax. Çoban Sırf mədəsinə salatı. qulluq elənlər gəlsin. Bu turşunun görürsənmi bax belə dolu-dolu, bax belə dolu-dolu turşular var. Yeməklərimiz var. Bu göstərim mən sizlərə bax Qulluq burada. elənlər gəlsin İlyasın kafesinə. Pitilərə bax. Əsl Şəki pitisidir. Deyəsən ki, Şəki pitisinin elə özü Şəkidə olur. Bir də danışdıq bir gəl. Elə bizim poverimiz də Şəkilidir və bunu da qəşəng hazırlayır. Bəli. Barmağı tamırı, bibinin barmağı tamırı. Sağ ol sənə qurbanı. Ləzzət. Ləzzət edir, gəlin İlyasın kafesinə. Gəlin bax, siz də gəlin bax görürsənmi? Bakı şəhəri burdadır. Hamıyı gözləyirik gəlin. Xanımlar da gələ bilər, Azərbaycan bəylər də gələ bilər. Bəli, bütün Azərbaycanı gözləyir. Bütün hər yerdən gözləyirik. Bütün Rusiyadan gələnlər, hər yerdən gələnlər. Gəlsin bizim kafemizə. Ürəyimsiniz öpürəm, sağ olun.